Fəsillərin ən darıxdırıcısı olan qış fəslinin gəlişi insanların bəziləri üçün sevindirici, bəziləri üçün isə darıxdırıcı olur. Bu fəsildə yağan qarın gözəlliyi olduğu qədər də insanlara yaratdığı çətinliklər də var. Belə ki, qışın sərtliyi Lerik rayonunda başqa bir abuhava yaradıb. Lerik rayonunda yağan qar kəndlərə gediş-gəlişi çətinləşdirib. Rayonun özündə isə vəziyyət qənaətbəxş görünür. Əməkdaşlarımızın lentə aldıqları görüntülərdən görünür ki, rayona yağan qar hələ ki kənd yollarında avtomobillərin hərəkətini məhdudlaşdırıb. Rayonun özündə isə avtomobillərin hərəkətində məhdudiyyət görünmür. Ucqar dağ kəndlərində belə sonra Oran, Nuravud, Şinəband və digər kəndlərdə qarın hündürlüyü 40-50 cm-ə çatıb. Rayonun özündə isə qarın hündürlüyü 30 cm təşkil edir. Rayonda bu dəqiqələrdə də qarın yağması davam edir. Elşən Cəbiyev, Müqabil Hüseynov, Ümid TV.